Salam əleyküm. Mən adım Qadanbayev Qadanbay. Mən 15 yaşdaman. Mən gələcək kəsbləri layihəsi boyunca data təlim stansiyasında beypul tərzdə dərs alıb gəyatırmam. Biz mən birə əvvəl gəlməsindən əldim. Data təlim stansiyası Instagram profilini küzətib bararadım. Şundan ki, gələcək kəsbləri layihəsini işitib, şöra okuşa gəldim. Başla Web Kids'da okub çıxanman, hazırda Front-End kursunda okub gəyatırmam. Bizə ənə okutucumuz Kəmran Alimov dərsdən zor ötədi, qızıqarlı. Bizə hazırda HTML, CSS, Bootstrap, Tailwind və ondan başqa nərsələrin rəyat bayatırmış. Gələcəkdəki maqsadım senior dəstirçi oluş və Google-a oxşağın kətdə sayt yaratış. Məni bir də okutturuşuma və sifətli təlim okutturuşuma kətdə səbətçi, yaşlar işə, əqiqliqinə, kin, data təlim stansiyasinə, sifətli təlim mərtduruna okutuculara və gələcək kəsiblərə layihəsinə kətdə minnətdarçılığımı bildirəmək.